Salam bizim mətbəxin izləyiciləri, xoş gördük hamınızı. Əvvəlcədən demək istəyirəm ki, əgər videolarımızı bəyənirsinizsə, kanalıma abunə olun və abunə sözünün sağ tərəfindəki zəng düyməsini basın, videonu bəyənib paylaşmanızı unutmayın. Qeyd edim ki, bizim kanalın Instagram və Facebook səhifələri də mövcuddur. Əgər yeni videolardan tez xəbər tutmaq istəyirsinizsə, o səhifələrə abunə olun. Bizim mətbəxin izləyiciləri, xoş gördük hamınızı. Bugün mən qreçka, yəni qarabaşaq bişirmək istəyirəm. Yəni bunun düzgün bişirmə qaydası, yəni əzilməsin, dəndən olsun deyənə. Yəni bu qreçkanı mən bugünlərim bişirib göstərmək istəyirəm. Yəni düzgün qaydada. Bunun üçün bizə lazımdır. Bizə lazımdır deyəndə hər adama yarım stəkan, elə bir ki, evdə əgər neçə nəfərsə, yarım stəkan qreçka götürsəz, bəs edər. Mən burada 2 stəkan götürmüşəm. Bax, bu ölçü stəkanı ilə 2 stəkan. Bunu niyə bu qaba tövmüşəm əslində? Bu qaba ona görə tövmüşəm ki, qarabaşaq nə qədər təmiz olsa, yəni qreçka nə qədər təmiz olsa, bunun içərisini, bax belə yoxluyub, bunun içərisindən ola bilsin ki, qara qreçkalar, yəni yaxşı olmayan qreçkalar çıxsın, onları götürmək lazımdır. Mən bunları təmizləmişəm əslində, təmizləyib qoymuşam ki, sizə göstərim. Belə qaba tökmək lazımdır, yəni dayaz qaba. Sonra isə, bax bunu belə bir qaba tökürəm. Yuacaq bunu yaxşı-yaxşı, suyun altına mütləq yumaq lazımdır. Əvvəlcə su tökürük, yəni üzünə çıxana kimi su, onun zirzibilləri çıxacaq üzə. Bunu göstərəcəm. Bunun içərisinə, bax bu qədər su doldurdum, görürsünüz, bu zibilləri, yəni yaxşı hissələri olmayanlar çıxacaq üzə. Bunu 2-3 dəfə təkrar edirik. Yəni süzürük aşırəndən təzdən bir də. 2-3 dəfə su tökürük, yəni təmiz-təmizə çıxana kimi. Mən də o prosesi edəcəm. Artıq qreçkanı, yəni qarabaşaq sözünü düzü demək olmur, amma əslində Azərbaycan dilində belədir. Deməli, bunu yuduq, 3 dəfə mən yudum və aşırənə qoydum ki, suyu bir az çəkilsin, quru halda. İndi isə mən nə edəcəm? Bunu, bax, bura qazan qoymuşam. Bu qazanın içərisində, bu öbür qazanın içərisində tökürük və tökəndən sonra üzərinə, bax, bu duru yağdan tökəcəm və qovuracam. İndi göstərəcəm sizə. Yəni, birdən bir az su tökməyəcəm üzərinə. Qazana tökdük, indi bu duru yağdan, bax, bura gəzdiririk. Aha, bəsdir. Bu isə kərə yağdır. Axırda mən onun üzərinə qoyacaq. Kərə yağın dadı başqadır. İndi qazın üzərinə qoyacaq və qovuracaq, qarışdıraraq, yəni fasilə vermədən qarışdırmaq lazımdır, qovurmaq lazımdır. Harasa bir 10 dəqiqə. Artıq bir 5 dəqiqədir ki, bax, biz bunu aramsız olaraq qarışdırırıq. Bunu etməkdə məqsəd odur ki, yəni dəndən olacaq, yəni qreçka təşkil kimi olmayacaq. Çox gözəl olur, yəni baxarsınız, bu qayda ilə pişirsə, sizə də qəşəng alınacaq. Biraz da qovrulsun. Qreçkamız artıq hazırdır qovrulmaq. Çalışmaq lazımdır ki, dibi yanmasın. Və sulu yağı, duru yağı ona görə istifadə edirik ki, kərə yağında dibi yana bilər də, onu axıda vuracaq. Bax belə, indi isə bunun suyunu vurmaq olar. Suyunu tökürük. Gözə yarı, yəni o vaxta kimi ki, üzərinə çıxsın su, yəni baxacaq görə su hələ nə qədərdir. Əlavə su lazım deyil tövmək. Yəni qreçkanın üzərinə çıxsa, elə bir ki, 2 barmaq hündürlüyündə təqribən də gözə yarı mən deyirəm. Bir az da tövsək, bəs eləyəcək. Və salam, indi duzunu da əlavə edək. Bir çay qaşığı duz əlavə etdik. Və sonra lazım olsa baxacaq, əgər duzu az olsa yeni tökəcəyib. Ağzın qapağını bağlayırıq və qoyuruq qaynasın. Qamız gördüyünüz kimi qaynayır. Bax, bunun üzünə çıxan bu kəfləri mütləq yığmaq lazımdır. Yığırsınız ki, onun rəngi yaxşı olsun axıra kimi. Yığırıq və qaynamaqda davam edir, suyu çəkilənə kimi. Sonra isə qazın xodunu azaldacaq, biraz dəmə qoyan kimi edəcəyik ki, biraz dəmə alsın və salam. Artıq qreçkamız 20 dəqiqədir, bax bu vəziyyətdədir. Görsün, suyu çəkilibdir, artımlı. Yəni, suyu hələ də çəkilir, bax belə. Yəni, tamamilə suyu çəkilmək dibində biraz qalıb. Bura bir parça kərə yağı atırıq. Yenə qapağını bağlayacaq. Xodunu da azaldacaq, o yağ əriyənə kimi dibində də baxacaq, yenə suyu qalmasın, tam hazır vəziyyətini sizə göstərəcəm.
artıq greçkamızın tamamilə, bax görürsünüz, suyu tam yoxdur. Su deyilən şey yoxdur. O kərə yağı da əriyibdir. Tamamilə burada çox gözəl ətri gəlir kərə yağının. Demək olar ki, greçkamız hazırdır. Altını keçirdik. Bir 5 dəqiqə qalacaq. Ondan sonra servis edəcəm. Yeməyimiz bir 5 dəqiqə yerdəmi aldı. Baxın, görürsünüz, yəni əzilməyibdi. Hamısı dəndən, çox qəşəng. İndi onu servis edək. Greçkanı hər bir, yəni toyuq ətindən də, mal ətindən, ya kotletlə və yaxud da ki, padivkanla yemək olar. Mən toyuq ətindən, kotletlə bunu deməli, hazırlamağa daha üstünlük verirəm. Əgər siz maraqlansa, toyuq ətindən kotleti necə hazırlamaq lazımdır, özü tərəvəzdir. Mənim o biri videolarıma baxsanız, orada tapa bilərsiniz. Deməli, o toyuq ətindən tərəvəzli kotletin videosunu tapa bilərsiniz. Bişirilmə qaydasını bəyəndinizsə, siz də evdə bişirin. Nuş olsun.